Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərində Sultan Şadlıq evinə yaxın yeni tikilmiş 8 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Mənzilimiz 2 otaqdan ibarətdir. Bura mənzilimizin qonaq otağı, burada yerləşir yataq otağı. Bina yaşayışlı binadır, qazı, suyu, işığı daimidir. İlkin alqı-satqı notariusda olacaq. Bu mənzillərimizi kredit şərti ilə də ala bilərsiniz. 55 kvadratdır, 1 kvadrat metri kredit şərti ilə 1700 manatdan təklif olunur. 36 ay müddətinə 50% ödəniş etməklə. 45-50 min arası ilkin ödəniş etməklə 36 aya faizsiz kreditlə əldə edə bilərsiniz. Giriş qapısı yerləşir və buradan mətbəx yerləşir burada. Burada isə sanitar qovşaq. Bu arada siz evinizi, mülkünüzü satmaq istəsəniz, linkdə olan nömrə ilə əlaqə saxlayırsınız. Evinizi, mülkünüzü satmaqda sizə yardımcı ola bilərik. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdiyi üçün sizə bildirişlər gəlsin, yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bugünə bu qədər, sağ olun. 119 nömrəli marşrut binanın 50-60 metrindən hərəkət edir şəhərə. Məktəbə yaxın ərazi, Heydər Parkında yaxındır.